Əjdaha ili. Təbii ki, ilk öncə bildirək ki, əjdaha ili ilində doğulanların öz dövrüdür, öz enerjisinin rahat olduğu bir dövrüdür. Fevralın 10-undan etibarən yaşıl, taxta, həm də ağac ünsürlü də deyirlər, əjdaha ili başlayır və bu sizin öz dövranınızdır. Bu da o deməkdir ki, il ərzində digərlərinə nisbətən daha enerjili, daha şanslı və daha güclü olacaqsınız. Konkret proqnozlar isə belədir. Nücum elmi yarandığı dövrdən müasir zəmanəyə qədər bütün mənbələrdə ilin hakimi olan heyvanın həmin ildə doğulanlara daha düşərli olacağı vurğulanır. Bu amili nəzərə alsaq, deməli 2024-cü ildə əjdahaların bəxti hamıdan çox gətirəcək. Lakin mənalı yaşayış üçün bəxt heç də hər vaxt rol oynamır. Buna görə ağıl, uzaq görənlik, əzimkarlıq, davranış və münasibətlər də kompleks təşkil etməli belə deyək. Və gəlin görək o əjdahalar bundan gələn il, üzümüzə gələn il nə dərəcədə istifadə edə biləcəklər. Əvvəla qeyd edək ki, qarşılaşdığımız il bəhs etdiyimiz adamların şəxsi taleyində dönüş ili kimi yadda qalacaq. Yaradıcılıq potensialının genişlənməsi, yeni və səmərəli planların gerçəkləşməsi onların fəaliyyətinə müsbət çalarlar gətirəcək. Əjdaha 2024-cü ildə başa düşəcək ki, maraqlı həyat təkcə biznes uğurlarından yox, həm də münasibətlərdən, sevgidən ibarətdir. Yeri gəlmişkən bildirək ki, ilin son 3 ayı istisna olmaqla onlar üçün bu il ailə qurmaq olduqca düşərli olacaq. Əgər əjdaha öz ilində taleyindən şikayət edirsə, bağışlanmaz bir günah işlətmiş olar desək yanılmarıq. Çünki onlar 2024-cü ildə heç nədən körlük çəkməyəcək, başqalarına nisbətən daha şanslı olacaqlar. Bu adamlar yeni iş yerləri aramayacaq, köhnə yerlərindəki fəaliyyəti davam etdirməklə kifayətlənəcəklər. Əjdaha hər yerdə onların müdafiəsinə qalxacaq. Yeri gəlmişkən kanalımızda əjdaha ili haqqında, hətta əjdaha adlı bir bürç var, ondan da videolar var və olacaq. Mümkün olsa elə sizin dövrünüzdür, kanalımızdan əl çəkməyin, nəzəriniz bizdə olsun. Rəqiblərə gəlincə, yeni ildə, yəni fevralın 10-undan başlayan əjdaha ilindən o tərəfə il ərzində rəqiblər, əjdahanın rəqibləri pələng və at ilində doğulanlar olacaq.